Artıq şəhərin əksər küçələrində ödənişli parklanma yerləri var. Parklanma üçün nəzərdə tutan belə yerləri xəstəxanaların ətrafında da görürük. Öz xəstəsini tibb müəssisəsinə gətirənlər qısa müddətlik belə həmin yerlərdə dayansalar cərimələnirlər. Xəstəxanaların həyətindəki boş ərazilərə isə girişə icazə yoxdur. Niyə? Sərxan cavab tapmağa çalışıb. Xəstəxananın həyətinə avtomobillə daxil ola bilməyən xəstə yaxınları məcbur qaldılar avtomobillərini yol kənarlarında saxlayırlar ki, ərazidə də bir neçə metrdən bir kameralar quraşdırılıb və həmin şəxslər avtomobillərini bu ərazilərdə saxladıqda cərimələnirlər. Xəstəxanaların qabağı problemdir. Gedirik, xəstə apara bilmirik, içəri girib çıxa bilmirik. Xəstəxanaya gedirsən, xəstəxananın önündə avtomobili saxlayırsa və düşürsən, dərhal kameraya düşür, cərimə yer. Olmaz mı? Bu cür yerlərdə 3 dəqiqə intervalında güzəş tədbiq olunsun. Xəstə gətirmiş şəxsə cərimə yazılmamalıdır, deyir deputat. Amma başqa bir variant da var. Avtomobili xəstəxana ərazisinə buraxılması. Burada söhbət uzun müddətdə parklanmadan getmir. Sadəcə xəstəsinin müəssisənin birbaşa qarşısında düşürsün və ya mindirsin. Amma əksər xəstəxanalarda buna icazə verilmir. Məsələn, çoxlarının OMD adlandırdığı Elmi Təhqiqat Pediatriya İnstitutu. Bura uşaq xəstəxanasıdır və xəstə körpəsini tibb müəssisəsinə gətirən valideyn onu vəziyyətindən asılı olmayaraq qucağında aparmalıdır. İstər yayın istisi olsun, istər qışın soyuğu. Hətta xəstəxananın qarşısında maniyələr də quraşdırıblar, amma onu da qeyd edim ki, içərdə kifayət qədər avtomobil var, amma bu avtomobillər böyük ehtimal xəstəxananın öz işçilərinə aiddir. Uşaqları gətirmişəm, 8 uşaqları da içəriyə buraxmırlar. Deyirlər ki, güya kimsə icazə vermir. Xəstə yaxınları içəri keçmək istəyir maşından, amma digərləri keçirmir. Fövqəladən verdik qanuna. Hansı səbəbdən icazə? 25-ci maddiyyət əsasən, fövqəladən qoyduğu qadağanına maşın çəkişdə bilməz. 25-ci maddəsinə əsasən olmaz. Hər maşından geçir qadağandır. Abi, çək onu. Bir dənə, onu dövlət müəssisəsinə girməyə icazən yoxdur. Aşağıdır. Bir dənə, Allah şahı, onun olsun yere vurarım, çıx çölə. Baba, sənə göstərirəm, izah edirəm. Mən səhv edirəm, eləmirəm. Aşağı sal onu, onun olsun qoyarım, təkdə alnında yapışdırırım. Kameranı operatorımız Şamo İsmailovun alnına yapışdırmaq istəyən mühafizəçini işində göstərdiyi peşə karlığına görə təbrik edib Fövqəladə Hallar Nazirliyinə zəng vurduq. Müəssisə və təşkilatların ərazisində avtomobillərin parklanması ilə bağlı göstərişlərin verilməsi Fövqəladə Hallar Nazirliyinin səlahiyyətlərinə aid deyil. Mühafizəçilərin qanun kimi sırmağa çalışdıqları, əslində isə tövsiyə xarakteri daşıyan mətndə deyilənlər başqadır. Fövqəladə Hallar Nazirliyi şəxsi avtomobillərin kütləvi parklanması ilə bağlı yarana biləcək mümkün təhlükələri nəzərə alaraq vətəndaşlara müraciət edərək tövsiyə edir ki, bir-biri ilə ara məsafəsi gözləməklə digər avtomobillərin sərbəst keçid imkanı təmin olunmaqla park edilməlidir. Sözgedən xəstəxana və tabi olduğu Səhiyyə Nazirliyi sorğumuzu cavablandırma hüququndan və imkanından istifadə etmədi. Tibbi ərazi bölmələrini idarə etmə birliyindən isə ümumi tibb müəssisələri ilə bağlı qeyd edildi ki, danışılan məsələ xəstənin ağırlıq dərəcəsindən asılı olaraq dəyişir. Bununla belə arzu olunan haldır ki, xəstə yaxınları, pasiyent yaxınları zərurət olmadığı halda tibb müəssisəsinə, həyat yanına, ərazisinə şəxsi avtomobillər vasitəsilə daxil olmasınlar. Amma xəstənin vəziyyəti ilə bağlı qaydalar xəstəxananın mühafizəsini təmin etməli olan küçə tərzili, jargon sözlü, uzun ayaqlı mühafizəçilərin qulağına hələ də pıçıldanmayıb. Allah şahı, onun olsun yerə vurarım, çıx çölə. Sərxan Abbasəliyev, Şamo İsmailov, Nəriman Hüseynzadə, Ayır Bey Xəbər.